Mayın 1-dən balıq ovu qadağan edilir. Balıqların kürü tökmə dövrü ilə əlaqədar may ayının 1-dən Azərbaycanda bütün su hövzələrində balıq ovuna moratorium qüvvəyə minir. Bunu Bioloji Müxtəlifliyin Qorunması Xidmətinin rəsmisi Arzu Babayeva bildirib. Onun sözlərinə görə bu proses sentyabrın 1-nə qədər davam edəcək. Xidmət rəsmisi balıq ovu ilə məşğul olan bütün fiziki və hüquqi şəxsləri qaydalara əməl etməyə, qadağan olunan vaxtlarda qadağan olunan alətlərlə balıq ovlamaqdan çəkinməyə çağırıb. Mayın 1-dən ov alətlərinin su hövzələrində saxlanılması qanun pozuntusu hesab ediləcək və həmin şəxslər barəsində intizam tədbirləri görüləcək.